Sizə Qaraçuxurda cəmi 11 manata 8 nəfərlik elə bir set göstərəcəm ki, bu setə nəinki Bakıdan, hətta rayonlarımızdan belə axın olacaq. Bu qədər yemək 8 nəfərə də çoxdur. Üstəlik setə tanınmış müğənnilərin çıxışı ilə şou proqram da daxildir. Deməli 8 nəfərlik bu kabab saç setinə ümumilikdə 12 şiş kabab, hərəsindən 2 şiş olmaqla quzu lülə, quzu tikə, ciyər quyruqla, toyuq lüləsi, tikə toyuq kababı, tərəvəz kababları, 1 ədəd toyuq saç, 1 ədəd böyük ölçülü qarışıq pitsa, 8 ədəd fındıq lahmacun, 2 pors çiğ köftə, salatların hərəsindən 1 ədəd olmaqla xırt-xırt badımcan, vişnəli pomidor, nar salatı, paytaxt salatı, mimoza salatı, bir acika, bir süzmə, qırmızı və ağ kələm turşuları, içkilərdən reyhan kompotu, ayran, kola və duşes daxildir. Saymaqla bitməyən bu qədər yeməyə təsəvvür edin, adam başı cəmi 11 manat, yəni 8 nəfərə cəmi 88 manat ödəyəcəksiniz. Üstəlik şou proqrama görə də sizdən servis haqqı alınmır. Qiymətin bu qədər ucuz olmağı sizdə qətiyyən şübhə yaratmasın. Salatların həm porsiyası bol idi, həm də çox ləzzətli idi. Hələ kababları bəh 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 o qədər dadlı idi. Ətləri yup-yumşaq idi. Lahmacunları isə çıtır-çıtır. Bu seti istər adi günlər, istərsə də özəl günlər üçün sifariş edə bilərsiniz. Demək olar ki, məkanda hər kəs öz doğum gününü qeyd edir. Ramazanda cəmi 10 manata iftar menyuları da olacaq. Burada yer tapmaq çox çətindir, odur ki, öncədən rezerv edib sonra gedin. Məkanın adı Lavaş Food Ailəvi Restoran.